55-ci ilin 11-ci ayında gəlib bu kəndə tökülmüşük. Babam görə gətdilər, tökdülər bizi buraya. Dağda işimiz yoxdu, yoxdu, işləmədi o qədər. Əkədik zəmini, arpa bığında bitirəydik. O çarın yerləri də çox gözəl yerlərdə. Gülcahan Qasımova Sabirabad rayonunun ən yaşlı səsicisidir. 108 yaşı var Gülcahan nənənin. Aslan yardımlığının Qara Vuldar kəndindəndir. Səbrabadın Çiçəkli kəndində yerləşən Gülcəhan nənə burada çatıp ahılı yaşına. Elə 33 ilə Çiçəkli kənd seçki məntəqəsində də qeydiyyatdadır və burada səs verəcək. Gedəcəm seçkilərə inşallah. Allah qoysa fevralın 7-sində gedəcəm. Seçkilərdən səs seç istiraq edəcəm. Örməzəm qarsam. Yənginə <laughs> gözləməla. Allah xeyir versin, səndə xeyir versin. Seçkinin də de... Cəhlik kəndinin daha bir seçicisinin də adı. Rayonun ən yaxşı seçiciləri sıyasındadır. Bu şəxs isə Xırdaquliyev adıdır. Adının mənası qısa olsa da, ömrü uzun olub. Xırdan nənə 100 yaşını yanvar ayında artıq tamamlayıb. O da Gülcəhənnə nənə kimi müstəqillik dövründə ölkə üzrə keçirilən bütün seçkilərdə iştirak edib. Seçkiyə gedərəm. 27-də. 7-də səsçi dey. Ha, məni səsliyə dəvət eləyirəm. Ümumiyyətlə 68 saylı Sabirabad Şirvan səsçi dairəsi üzrə 56 məntəqə fəaliyyət göstərir. Bu məntəqələr üzrə 50 min 59 nəfər səssizi qeydiyyatdadır. Bu səssizlərin də 5 nəfərin yaşı 100 və 100-dən yuxarıdır. Digər səssizlər kimi onların da rahat səs verə bilməsi üçün səsçi günü hər cür şərait yaradılacaq. Bu səssizlər demək 12 saylı rüssəmli kənd seçki məntəqəsi, digər 15 saylı 35 saylı kənd seçki məntəqəsi 2 nəfər 33 saylı çay kənd seçki məntəqəsində bir nəfər isə 51 saylı Kövlarsan kənd seçki məntəqəsinin arasında bizim seçicilərimiz. Qeyd edək ki, Sabırabat rayonunda 2 seçki məntəqəsi fəaliyyət göstərir. Mirəli Rəşpər Hüseynov, Elgiz Mahmudov, Sabırabat